Azərbaycanla Çin arasında ümumvətəndaş pasportlarına malik vətəndaşların vizadan qarşılıqlı azad edilməsi ilə bağlı sazişin imzalanması bütün sahələrdə əlaqələrin və əməkdaşlığın aktivləşdirilməsi üçün təkan olacaq. Bu barədə Prezident İlham Əliyev və Çin sədri Si Jinpingin danışıqlardan sonra imzaladıkları birgə bəyanatda bildirilib. Azərbaycanla Çin arasında viza rejimi ləğv olundu və bir il öncə Azərbaycan bir tərəfli qaydada Çinli turistlər üçün viza rejiminin ləğvi ilə bağlı qərar verdi. İndi isə artıq qarşılıqlı şəkildə bu qərar icra olunacaq. Bu isə həm insanlar arası dialoqa töhfə verəcək, həm də turizmin inkişafı üçün imkan yaradacaq. Çinin 6 müxtəlif şəhərində Azərbaycanla birgə əməkdaşlıq çərçivəsində 7 ticarət evi fəaliyyət göstərir. Bu ticarət evlərinin sayının artırılması planlaşdırılır. İki ölkə arasında əməkdaşlığın güclənməsi həm də turizmin inkişafına töhfə verir. Təbii ki, Azərbaycan məhsullarının tanınmasının digər səbəbi məhsulların keyfiyyətinin kifayət qədər yüksək olmasıdır. Biz də öz növbəmizdə reklam işlərini, təşviq işlərini həyata keçiririk. Amma reklam və təşviq işinin yanında istehlakçıların bu məhsulları, istər Azərbaycanın nar sularını, istər başqa məhsullarını qəbul etməsi asan olub. Pekin və Bakı arasında elmi tədqiqat sahəsində də əməkdaşlıq edilir. Bu isə öz növbəsində Azərbaycanda müasir texnologiyaların tətbiqinə töhfə verir. Eləcə də onların kommersiyalaşdırılmasında və birgə elmi tədqiqat platformalarının yaradılmasında böyük əhəmiyyəti var. Azərbaycanın sənayedə, iqtisadi sahədə çoxlu strategiyaları var. O, qitədaxili proseslərdə daha vacib rollarda çıxış etmək niyyətindədir. Bir sözlə, Çinlə əlaqələr Bakının rolunu regional və qlobal səhnədə artıracaq. Düşünürəm ki, bizim əməkdaşlıq üçün çoxlu sahələrimiz var. Ümid edirəm ki, bu əməkdaşlıqlar sadəcə regional məsələlərlə məhdudlaşmaz. Keçən il Azərbaycanı ziyarət etmək şansım oldu. Azərbaycanın mədəni irsi, eləcə də müstəqil siyasəti məndə olduqca müsbət təəssürat yaratdı. Çinli ekspertlər bildirirlər ki, Azərbaycan qlobal və regional sahədə xüsusi pay sahibidir. Çinin Birləşmiş Ştatlarla rəqabətdə ortaq güclərə ehtiyacı var. Bakı ilə Pekin arasında qarşılıqlı etimad qurulub. İki dövlət arasında güclü əməkdaşlıq əlaqələri var. Bir kəmər, bir yol layihəsinin həyata keçməsi, Pekin və Bakı arasında birbaşa uçuşların olması yüksək diplomatik təmaslardan xəbər verir.